Salam, xoş qədəm xanım. Mən Abdullayeva Türkan atası qızı 1900 bilmirəm neçənci ildə fevralın 31-dən olmuşam. Mən qohumlarımın əlindən televizora çıxa bilmədiyimə görə sizə belə video ilə müraciət edirəm. Xahiş edirəm, xoş bir qədəm xanıma kömək eləyəsiniz. Yox, sizə başa düşməyin, qohumlarımızı da axtarmıram. Nə də atam axtarmıram, atam yanımdadır, anam da yanımdadır, çox şükür. Mən qohumlarımı itirmək istəyirəm. Xoş qədəm xanım. Bütün qohumlarımı itirmək istəyirəm. İstəyirəm ki, mənim heç bir qohumum olmasın, onları axtarıb tapa bilməyim. İtirim hamısını, heç bir xəbərim olmasın. Xoş qədəm xanım. Çünki mən bütün qohumların əlində da boğaza yığmışam. Çünki beni boğaza yığıblar da. Biri deyir buraya qarşını alma. Biri deyir bığını el vurma. Biri çorka gətirən mənə deyir ki az buna bax çəkil bırak və bu əri etmək gəzirdi sən. Yəni belə çox çətin vəziyyətdəyim mən, xoş qədəm xanım. Saçma kraska qoyuram, mənə deyir ki qırmızı baş məni lağa qoyurlar, xoş qədəm xanım. Ne olar kurban olalım, xoş gələm xanım, bana bir köməklik eləyin, bana. Qaşlarım o qədər qalındı ki, gözümə gün ışığı düşmür. Dirələri padruqalarımıza gelib ki, gedək şəhərdə gəzək. Sağda baxıram, saat 1'de çölə baxdım, gördüm, qaranlıqdı, deyirəm ki, yox az geçdi, gecə saat 1'de də işimiz var çöldə. Az padruqam yergən sən baş çıxarım da, elə gün orta 1'di. Ben qaşlarımın düşmasından heç ara görəmirəm, xoş qədəm xanım. Bunlarım o qədər uzanıb ki, evə qonaq gələndə elə bilir ki, evin kişisi mənə. Belə çox çətin vəziyyəti, xoş qədəm xanım, xahiş edirəm, bana kömək eləyəsiniz.